Bir neçə gün əvvəl Azərbaycan Gimnastika Federasiyasının baş katibi Fərid Qayıbovun Avropa Gimnastika İttifaqının prezidenti seçilməsini bildirmişdi. Bugün Milli Olimpiya Komitəsində bununla bağlı mətbuat konferansı keçirilib. Mətbuat konferansında Milli Olimpiya Komitəsinin vice-prezidenti Çingiz Hüseynzadə, Azərbaycan Gimnastika Federasiyasının vice-prezidenti Altay Həsənov və Avropa Gimnastika İttifaqının prezidenti Fərid Qayıbov çıxış edib. Tədbirdə son illər ərzində ölkəmizdə gimnastika sahəsinin inkişafı üçün görülən işlərdən və idmançılarımızın beynəlxalq arenalardakı uğurundan da söz açılıb. Xorvatiyanın Split şəhərində keçirilən Avropa Gimnastika İttifaqının 27-ci hesabat seçki konqresində qurumun prezidenti seçilən Fərid Qayıbov. Federasiyamız artıq 15 ildir fəaliyyət göstərir və məhz Mehriban xanımın başçılığı altında biz böyük nailiyyətlər əldə etmişik və mən özümü də onun bir komandası üzvü kimi təbii ki istəyirəm və onun məhz komandasının bir üzvü bugünləri Avropaya idarə edəcək bir prezident seçilmişdir. Qeyd edək ki, Azərbaycan Gimnastika Federasiyasının baş katibi Fərid Qayıbov eyni zamanda son 4 il ərzində Avropa Gimnastika İttifaqının vitse-prezidenti vəzifəsində də çalışıb.